Qadim vaxtlardan bütün Xıdır nəbələrdə həmişə indiki kimi elə. Həşil bişirərdik, qovuz çəkərdik. Hamısı bu Xıdır nəbinin rəmzidir. Bu həşildəki bərəkət rəmzidir. Ona görə həşil bişirərik. Biraz su tökərik, bir damca duz atarıq halal üçün. Sonra un tökərik. Onu həll eləyəndən sonra həşili bişirərik. Həşil bişəndən sonra ortasını belə açarıq. Onun ortasına şey doşab tökərik. Biraz da yağ tökərik. Çox yaxşı alınar onda. O sarı çiçəyə vermişəm ki, rəngi göyçək olsun. Ağappaq olmasın da, belə yaxşı alınsın. Ona görə vermişəm. Pişirib qutaracağım təşilimizi. Yığacağım bir kasıya, aparacağım qudam zərfə gilə. Orada hamımız yığışıb yiyəcəyik, qəşək. Şad olacaq. Bütün bayramlar da hamımız şad olsun. İnama görə Xıdır nəbi axşamında hazırlanan yeməklərdən biri də xəşildir. Bəzi kəndlərdə bişirilən xəşil Xıdır gecəsi yük yığılmış taxtın altına qoyulur. İnama görə səhər xəşilin üzərində iz olsa, demək bu Xızırın əlinin izidir. Bu il həmin evə uğur, bol ruzi gələcək. Saltaq kəndində isə xəşil bərəkət rəmzi sayılır və süfrədə öz yerini alır.